Bu da Əsad babamgilinin həyətidir. Evi tamamıya dağılıblar, daşları qalıb. Bu da tövlədir. Burada bir qədimi qoz ağacı var, dedə baba qoz ağacı. Rəhmətli babam burada saz düzəldərdi. Bizim burada bir kəlbəcəri var. O da İqbal Kəlbəcəri çay kəndlərində. O da gəlib babamın ruhunu bir şad eləyək. Allah bütün rəhmətə gedənlərə, ölənlərə rəhmət eləsin, məkanı cənnət olsun. Görə bilmədilər, amma biz yetirmələri, nəvələri, nəticələri ən azından gəlib gördük. Malik. Sən. Sən də buradasan, qardaş, Kəlbəcərli balası. Bir mən çəkim. Sən. Allah rəhmət eləsin babana. Babanın adı nədir? Əsəd. Aşıq Əsəd. Usta, sazdan da Əsəd. Aşıq Əsəd. Həmişə Allah burada saz, toy, dil səsi eşidəsiz qoyur. Bizim həyət həmişə, bizim həyətdən saz səsi gəlir. Həmişə, Aşıq Əziz, həmişə orada həyətdə. Allah rəhmət eləsin. Biz Azərbaycan ordusuna, Ali Başkanımızın hanımıza borçluyuz ki, 27-28 ildən sonra biz gəldiyimizdə də baba torpağımıza. Bizə əsas torpaq lazım idi. Evləri dağıtsalar da biz ona əhəmiyyət verməliyik. Yenidən Cənab Prezidentin sayəsində bu evlər yenidən iş olunacaq. Təşəkkür edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allah can sağlığı versin. Kəlbəcər dağlıq ərazidir, eyləti çətindir. Burada xidmət edən bütün Azərbaycan ordusunun bütün mənsublarına Allah can sağlığı versin. Onlar sağ salamat ailəsinə qayıtsın inşallah tezliklə. Var olasın qardaş, komutanım sənə də təşəkkür edirəm. Çox sağ ol. Komutanımız bizim canımız, ciyərimiz, qardaşımız. Çox sağ ol, Allah razı olsun. Allah sənə də var eləsin qardaş. Sağ ol, qardaş. Sağ ol.